Deyilənlərə görə soyuq aylarda çəkilmişdi. Əli ağa suya 2-3 dəfə baş vurmalı olmuşdu və bir dəfə başı hətta dəmir boruya da dəymişdi, amma bunu qətiyyən hiss elətdirməmişdi. Və deyilənlərə görə həmin epizodun çəkilişindən sonra o əməlli başlı qızdırmalı xəstəliyə tutulmuşdu. Amma böyük sənətkar üçün heç bir səd yoxdur. Görüş filminə o evladını da çəkmişdi. Yadınıza gəlir, vermir. O üç uşaq, onlardan biri Ceyhun Mirzəyev idi. Digəri Elçin Məmməd o idi, Barat xanım Şəkinskayanın oğlu. Üçüncüsü isə, o qız uşağı isə Əli ağanın qızı idi. Bacarmazsan, ərin deyəndən çox usanmaq nədir? Vermir. O, uşaqlarının bu sənəti davam etdirməsinin əleyhinə idi. Amma oğlu Vaqif İncəsənət İnstitutunda sənədlərini verir rejissorluq fakültəsinə və bunu uzun müddət atasına bildirmir. Sadə bir təsadüf nəticəsində hər şey bəlli olur, amma iş işdən keçmişdi. Necə yəni tənbəl? Tənbəl. Kadrlardan düzgün istifadə eləmək lazımdır. Hər adamın öz yeri var. Şeşmeş. Birinin yeri tarladır, öbürünün yeri... Çayxana. Ne? Rəhbərlik. Əhsən. 1955-ci ildə Azərbaycanın tanınmış kino rejissoru Hüseyin Seyidzadə O Olmasın Bu Olsun filminin çəkilişlərinə başlayır. Demək olar ki, bütün aktyorlar təsdiq olunub. Məşədi İbad roluna Mirzə Babayev çəkilməlidir. Həmin ərəfədə filmin operatoru Əli Səttar Atakişiyev Gənc Tamaşaçılar Teatrında Hacı Qəmbər tamaşasına baxmağa gəlir. Əli ağa səhnədədir, Hacı Qəmbər rolunda oynayır. Əli Səttar Atakişiyev bunu çox bəyənir. Ertəsi gün onu çəkiliş meydanına dəvət edir. Əli ağanı qrimləyirlər. O ərəfədə onun gür saçları vardı. Bu obrazda çəkilmək üçün o saçlarından da imtina edir. Çəkiliş meydanına daxil olanda Münəvvər Kələntərli budur bax Məşidi İbad deyə söyləyir. Onu həmən dəqiqə Məşidi İbad obrazına təsdiq edirlər. Mən nə qədər qoca olsam da dəyərəm min cavana. Çörəyi yemərəm mən yavana, yaxşı demərəm mən yamana, qurban edərəm mən canana, malımı, pulumu, canımı mən. Gəl, hanım gəl yanıma gəl, canım gəl yanıma gəl, yarım gəl yanıma gəl. Mən ölüm, mən ölüm, mən ölüm gəl, mən ölüm, mən ölüm, mən ölüm gəl. Məşədi İbad obrazını yaradanda Əli Ağayevin 43 yaşı var idi, yetkin bir aktyor və bu film haqqında həyəcansız danışmaq mümkün deyil. Məşədi İbad ayrıca bir araşdırma mövzusudur. Əli Ağa bu rolu elə yaradıb ki, onun bir dənə də olsun hərəkətinə, bir dənə də olsun sözünə irad tutmaq mümkün deyil. Qeyd etdim ki, onun bu filmi çəkəndə çox qıvrım və gür saçları var idi, saçlarını qırdırmışdı obraza. Daxil olmaq üçün, baxın, saqqalda ağ tük məsələsi və yaxud da güzgüyə baxarkən papağı qoymaq səhnəsi. Bunun hər biri bir şedevrdir, Əli ağanın yaratdığı şedevrdir. Və yaxud da Gülnaz Sənəm ilə gələndə o mahnını oxuduqları yer, güzgünün qabağında dayanması və arxada buynuzun görünməsi. Təbii ki, bu rejissor tapıntısıdır, amma Əli ağanın təbii oyunu onu daha da baxımlı edir. Ümumən söyləsək, bu film Əli ağanın ustalığının ən pik zirvəsini özündə ehtiva edir. Özünün tapıntıları, özünün improvizələri, məzəli danışığı və bir də. Rüstəm bəylə onların dəyişməsi və sonradan bəs elə isə ver əlini deyərək əlini verə bilməməsi yerə yıxılması da bir tapıntı idi. Verərəm. Tez verim mi? Ver ginən. Tez verərsən mi? Verərəm. De ginən sən öl. Vur sən öl. Bəs elə isə. Ver əlini. De ginən sən öl. Vur sən öl. Bəs elə isə. Ver əlini. Ey da, ey da, ey da.
şəbəsdi şahidi şəmi. Necə gözəl oxuyub. Arzusu var idi. Ən kiçik parçalardan birini belə özü ifa eləsin və dostu Hüseyn Seyidzadın onu bu şəraiti yaratmışdı həmin o şəbəsdi şahidi şəmi. Diqqət yetirin necə səlis tələffüz edir sözləri. Əli ağa məktəbi 7 sinif oxumağına baxmayaraq, ərəb və fars dillərini bilirdi. Quran oxumuşdu, Allah adamı idi, Allaha inancı var idi və Məşhədi və Xorasanı da ziyarət etmişdi. Hətta ona verilən suallara o dərəcədə səlis və düzgün cavab vermişdi ki, ruhanilər ona bu bilgilərinə görə hədiyyə də vermişdilər. Ümumən Allah adamı idi, Allaha olan bir sevgisi var idi və qəlbən çox təmiz və saf bir insan idi. Dedilər ki, məşriba dərə budur. Hamsi mənim o probalarımı, o sınaq zatlarını, lentlərini hamsi bəyənmişdi, demişdi ki, bu oynasın. Ona görə də bu rol qaldı mənim boynumda. Düzdür, o rolda da mən çox çətinlik çəkdim. Üzeyir bəyin əsərini, məşribadı öz yazdığını dönə-dönə oxudum. Və keçmiş dövrü yadıma saldım ki, hansı ki o dövrdə özüm yaşamışam, o hacıları, o meşədiləri, o kəbləyləri mən gözümlə görmüşəm. Ona görə də mənim üçün biraz yüngül oldu. Mən bir daha düşünürəm ki, bu film Azərbaycan kinosunun şah əsəridir. Amma bu filmi həm də film edən amillərdən biri Əli ağanın ifasıdır. Toy səhnəsində onun Mirzeyni rəqs etməsinə diqqət yetirmişsiniz. Necə ağayana, necə özündən razı. Mən ikinci belə bir aktyor ağlıma gətirə bilmirəm ki, həmin məqamda o rəqsi o cür ifa edə bilərdi. Filmə baxdıqca baxmaq istəyirsiniz və detalları özünüz üçün yenidən aşkar edirsiniz. Təxminən 3-4 il bundan əvvəl mən bir epizodu özümdə aşkar etdim. Bəyi gəlinin yanına gətirəndə bir tərəfdə qulluqçu sənəm dayanmışdı, digər tərəfdə isə yengə dayanmışdı. Məşid İbad sənəmin yanından keçəndə ona bir gözlə vurur. Bunu bu yaxınlarda görmüşəm, təsəvvür edin. Əşi, siz bu gəlini getirəndə bir baxmadınız görək ki, ah, bu arvaddır, yoxsa kişidir, hə? Buna sözdür, Məşid İbad, gəlin arvad olardı, hə? Əşi, bu kişi çıxdı, bismillah. Əli ağanın ifa etdiyi rollar arasında JEX müdiri, Mənzil İstismar Komitəsinin müdiri olan bir rol var. Qazbek Qutusu filmindədir. Özünə məxsus bir obrazdır. Bir bürokratı, bir biveç insanın obrazını yaradıb. Amma həyatda belə deyildi Əli ağa. Özündən tamamilə fərqli obrazlar yaradırdı və özündən fərqli obraz olan Məşədi İbad yarandıqdan düz 2 il sonra 1958-ci ildə Əli ağaya bax, bu yerdə bir mənzil verdilər. Ta 80-ci illərə qədər, dünyasını dəyişdiyi zamana qədər o bu mənzildə yaşadı və buradan da son mənzilə yola salındı. Amma onun vəfat etməyi də bir qəribə hal idi. Adi halda insan beyninə sığmayan bir hal idi. Gəlin, tez yerimizə qaçaq, tez. Sizdə məsələ düzəldi? Özü dəmizə başlayın. Mehriban xalaya dinlə ki, bir qarası qəsində getirdim. Çay da? Hə. Yol göstər, nə o beynlə, nə o beynlə? Heç ilə şey yoxdur. Dayanın, dayanın, yoldaşlar. Bacağı verin bir nəfəsi, nə olsun? Gəlin, nədən burasın? Məscidir. 2:30-dadır. Yox, çatmaram. Üçünü. Qoy gəlsin. Yaxşı. Adında, xarici görkəmində bir möhtəşəmlik var idi. Onun adı hörmət əlaməti olaraq adlanırdı. Ali sözündən götürülmüşdü. Ağa isə bildiyiniz kimi ağalara xas olan bir xüsusiyyətdir. Həqiqətən ağayana bir insan idi. Olduğu hər bir yerdə diqqətdən yayınmazdı Əli ağa. Məhz 1960-cı ildə Azərbaycan Dövlət Dram Teatrının binası hazır olduqdan sonra günlərin bir günü Şəhəli Qurbanov Gənc Tamaşaçılar Teatrında gördüyü və sənətinə vurğunu olduğu Əli ağaya Dram Teatrına keçmək təklifini edir.
Bu hadisə onun sənət dostlarını xeyli kədərləndirir. Hətta o dərəcədə ki, Süleyman Ələsgərov ona yaxınlaşır və söyləyir. Vəssalam, gənc tamaşaçılar teatrının qapısına artıq qıfıl asa bilərik. Çünki 61-ci ildən etibarən hamı artıq dram teatrına, Əli ağa, sənə baxmağa gələcək. Böyük bir həqiqət var idi burada. Doğrudan da, Əli ağa 1961-ci ildə Şəhəli Qurbanovun Əcəb işə düşdüyü tamaşası ilə dram teatrında debüt edir. Bir-birinin ardınca silsilə rollar və bir də Azərbaycan kinosunda unudulmaz obrazlar Əli ağanın şöhrətini bütün ölkəyə ani olaraq yayır. Abı Şəhəliç, zavod sandı. Biz sabah təklifin tədviqinə başlayırıq. Gələn sabahda təklifi tapın mənim. Abula. Bu kimdir, sənin direktorundur? Tökülmüşdü yenə. Bəs kimdir? Şurada fərişdi. Nə? Ramonçi, Ramonçi! Bu hələ Ramonçidir sənin belə rəftar edir, kür sənin əfər başıma. Sən ölürsən, işə düşmədi, işə düşmədi. Abalam, nə istəyirsin məndən? Təklifi. Məndə təklif yoxdur. Bəs onda təklif ardadır? O da səhnə, heç daxılı var. Gedim təklifin başına daş salıdı, gəlib üstümə təklif ondan təklifdir. ...60-cı illərin ikinci yarısında filarmoniyanın nəzdində bir kiçik truppa yarandı. Gəlməli, görməli, gürməli. Onun yaradıcıları yazıcı Seyfəddin Dağlı, rəssam Nəcəfqulu və rejissoru Rauf Kazımovski idi. O zamanın məşhur aktyorlarından Ofeliya Məmmədzadə, Bəşir Səfəroğlu və təbii ki, Əli ağanı dəvət etmişdilər. Onlar bir sıra maraqlı tamaşalar, kiçik səhnəciklər düzəltmişdilər. Onlardan biri yadınıza gəlməlidir. Yeznə, Can Yeznə. Yeznə, Can Yeznə. Bir gün bazı yavaş-yavaş gəlmiş. Ha? Yavaş-yavaş yandı. Yavaş-yavaş yandı. Yavaş-yavaş. Bəlekallı. Çok sağ ol. Sonra ne yandı? Sonra ot geçti, yavaş-yavaş girdi garaja. Garaja. Garaj başladı yavaş-yavaş yanmağa. Bir tane de maşın vardı garajda. Öyle çırtapırtla garajla bir yerde yavaş-yavaş yandılar. Bereşallah. Çok sağ ol. Aferin. Sağ ol. Bak, böyle danıştım he. Şimdi adam kim var bilmiyorsun sen. Yaxşı, o benim kabinetimi görmüş sen de. Deli. Yarı yaraşırlı. Yarı yaraşırlı. Xalı xal çalı. Xalı xal çalı. Yaxşı divan. Divan. Qreslo. Qreslo. Par par parıldayan neydi? Par par parıldayan neydi? Onlar ne oldu? Dayı parıldamış. Ha? Onlar, onlar böyle özü için yavaş yavaş yandı kurtardı. Nece yani yavaş yavaş? Nece yani yavaş yavaş yandı? Sen ne damsın sen ben başını çevirmine? Yavaş yavaş. Ay yuy valla yıkmasın. Ahi o süren günler hava berçikliydi. Ben taza makintoş almıştım ha. Mübarekti. Görmüşsen de onu da gayet taza. 170 manata almış ha. Bağlı ola kısmet ol. Gördüm hava istedi. Astım onu kabinetten. Bir şey elime giymemişim. Geldim diyersen de. O ne oldu? O yaxşı oldu. Ay sağ ol böyle. Yedi mi? Ya. Tüm bazene yavaş yavaş yandı. Aha. Senin makintocun. Bizden yandı. Ha? Ya! Yanmadı! Yanmadı! Aleme yandı. Yine yanmadı. Yo yandı. Bir neçə kəlmə onun rolları haqqında danışmaq istərdim. Təkcə komediya rolları ifa etməmişdi Əli ağa. Onun ifasında çox gözəl, dolğun obrazlar var. Ciddi obrazlar. Nə lazımdır, əmicən? Qızıl saat. Balış üçün aldığın qızıl saat. Qızıl saat. Deməli, kətxudanı yer, kəndi çıxar. Hə?